Fəxri Qəribzadə 1994-cü ildə Bərdə rayon Güloğlular kəndində anadan olub. 2001-2011-ci illərdə Bakı şəhəri Suraxanı rayonunda Əmi Məmmədov adına məktəbdə təhsil alıb. Orta məktəbi başa vurduqdan sonra quru qoşunlarında həqiqi hərbi xidmət yolu keçib. 44 günlük vətən müharibəsində şəhadətə yüksəlib. Bugünləri şəhidimiz Fəxrimizin ad günüdür. Cənnətdəki ad günün mübarək şəhidim. Mən şəhid Fəxrimizin anasına uzun ömür can sağlığı arzulayıram. Yaşamalıdır, yaşatmalıdır şəhidimizi. Biz şəhid anaları da səbirli, dözümlü olmalı. Hər bir şəhidimizin ruhu qarşısında baş əyirəm. Fəxri olanımız bizim Azərbaycanın Qarabağ torpaqlarımızın azadlığında canına keçmiş övladlarımızdan biridir. Demək olar ki, Qarabağ dastanını yazan oğlumuzdur. Allah anasına səbir, dözüm versin, bacısına səbir versin, dözüm versin, Fəxri olanımızın da ruhu şad olsun. Şəhidin anım tədbirində həyat yolundan söz açıldı. Onun hərbi xidmət dövründə göstərdiyi xidmətlərdən bəhs olundu. Bildirildi ki, şəhidlərimizin öz qanları ilə yazdıqları bu şanlı tarix xalqımızın qürur mənbəyi olmaqla düşmənlərimizin gözdağına çevrilib. Biz hamımız şəhidimizin ruhuna agah olsun ki, biz heç vaxtı analar bir-birimizi tək qoymarıq. Onun mövcudunda təşkil edən hər bir vətəndaşa, hər bir insana, hər bir Azərbaycan vətəndaşına öz təşəkkürümü bildirirəm ki, bu gündə biz şəhid analarını tək qoymurlar. Mehbarə Qəribzadə ana başda olmaqla günləri biz onun balasının mövluduna toplaşmışıq, fəxri balamızı yad edirik, məkanı cənnət olsun, məqamı uca olsun. Rəsmi hissədən sonra Bərdə Mədəniyyət Mərkəzinin nəzdində fəaliyyət göstərən Xalq Teatrının şəhidin həyat yolundan bəhs edən Səhər Qonağı adlı mini tamaşa nümayiş etdirildi. Anam uşaqları çox istəyir. Mən də çox istəyirəm. Ancaq düzünü deyim. Anamı hamıdan çox istəyir. Ağdərə istiqamətində gedən döyüşlərdə şəhadətə yüksələn Fəxri Qəribzadə ölümündən sonra vətən uğrunda Suqovuşanın azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib. Daşqın Abdullayev, Zamir Əhmədov, Nərimin İbrahimova, Bərdə.